Yani bu da bizim maşımız. Sel geldi, hiç öyle çıkara bilmedik, kaçırda bilmedik. Aprelin 30-da Göranboy rayonuna yağan leysan ve dolu nəticəsində dəymiş ziyan açıqlanıb. Rayon icra hükümetindən verilən məlumata görə, güclü yağış ve dolu zamanı çaylarda suyun səviyyəsi artıb, ümumilikdə 3436 yerdə fəsadlar qeyd alınıb. Təbiət hadisəsi əsasən Böyrü ve Gürzallar kəndlərində yol infrastrukturuna, Dəli Məmmədli şəhəri, Ağcakənd ve Qazanbulaq qəsəbələrində, Borsunlu, Yəhərçi Qazaqlar, Sarov, Veysli, Muzdurlar kəndlərində bir neçə fərdi yaşayış evlərinə, İri Buynuzlu Malqaraya ve Əkin sahələrinə ziyan vurub. Nəticədə 25 ədəd fərdi yaşayış evinin dam örtüyü və zirzəmisi, 5 ədəd minik avtomobili, 35 hektar taxıl sahəsi və 5 hektar nar bağına ziyan dəyib. 4 baş iri buynuzlu malqara və 200 baş ev quşu tələf olub. Dəhlə rayon icra hakimiyyəti yanında operativ qərargah yaradılmış və rayon Fövqəladə Hallar Komissiyası işə başlamışdır. İlkin olaraq dəymiş ziyanlardan qaldırılması və zərərin hesablanması işləri aparılır. Hal-hazırda tamamlanan işler yekunlaştırılır. Akşam saatlerinde 17 kentdə elektrik enerjisinin verilişinde fasiləler yaranmıştır ve 16 kentdə işler tamamlanmış. Hal-hazırda Güzallar kəndində elektrik enerjisinin bərpa olunması işleri yekunlaştırmak üzere. Hazırda dolu ve güclü yağışın fəsadlarının aradan kaldırılması istiqamətində işler devam etdirilir.